Salam, mən bu günlərim sizə nazik təbəqə metal və məftilin kəsilmə üsullarından danışmaq istəyirəm. Nazik metal təbəqənin və məftilin metal kəsmək üçün nəzərdə tutulmuş xüsusi qayçılarla kəsirlər. Qayçılar bolt və pərçimdən birləşdirilmiş iki dəstəkli bıçqıdan ibarətdir. Metal təbəqələri və ya məftilin nişanlama cızıqları üzrə kəsirlər. Qayçının bir dəstəyini məngənədə bərkidib, digər dəstəyini hərəkət etdirməklə təbəqə metalı və məftili kəsmək daha rahat olur. Kəsilən hissə irəlməsinə mane olan olduğunu əyri xətlər üzrə eyni təbəqələrin kəsilməsi çətinləşir. Bunun üçün detallı kəsilmədən əvvəl düzbucaqlı pəstaxın bucaqları kəsilməsi ilə düzəlir. Qayçılar detallı sağ və sol tərəfdən kəsmək üçün iki cür istehsal edilir. Sol qayçılarla yuxarı bıçqaq sol, sağ qayçılarla isə sağ bıçqılardan istifadə olunur, tərəfdən yerləşir. Sağ qayçılarda təbəqələrin sağ tərəfdən, sol qayçılarda isə sol tərəfdən kəsmək daha asandır. Məftili adətən qayçı və itağız kəlbətində kəsirlər. Belə halda kəsik yerləri yatılır. Kombiləşdirilmiş yastağız kəlbətində kəsikləri vasitəsilə məftil daha rahat kəsilir. Zavallarda qalın təbəqə metalı və böyük diametrin məftilin kəsilməsi üçün gilyonetli və diskli mexaniki qayçılar tətbiq edilir. Bunun kəsilməsi üçün qalın təbəqəli metal və böyük diametrli metalı bu diskləri və gilyonetinin arasına qoyulur. Disklərlə istifadə etsək, bu məftilin üst tərəfində bir disk, alt tərəfində də bir itağız bir disk olmaqla onu kəsə bilir. Nazik və ya qalın təbəqəli metalı ya yeyə ilə və yaxud da bir bıçqı ilə kəsmək mümkündür. Bu zaman həmin nazik və ya qalın təbəqəli metalı bunu onların elə bərkidirlər ki, dodaqların məngənənin dodaqlarının kənarında qalır. Ona görə də belə də nazik təbəqə və ya qalın təbəqəni metallı kəsmək mümkündür.